Videoya başlamadan öncə bu tərz videoların davamı üçün kanalıma abunə olduqdan sonra bu kiçik zəng işarəsindən bildirişləri aktivləşdirib və bu videonu bəyənərək mənə dəstək ola bilərsiniz. Gözəl və qalın saçlar qadınların fəxridir. Saç tökülməyə başlayanda bu nəinki qadınları, hətta kişiləri də narahat etməyə başlayır. Saç tökülməsinin qarşısını almaq üçün ən effektiv yollardan birini sizə təqdim edirəm. İlk növbədə qidaya fikir vermək lazımdır. Vitamin və mikroelementlər qəbul etmək vacibdir. Ayı pəncəsi yağından 10-15 qram götürüb, maye şəkildə olan A, B, C və Y vitaminlər qrupuna əlavə edin. Alınmış qarışığı azca sobada qızdırın. Yağı saç diblərinə çəkdikdən sonra başınıza əvvəlcə selofan keçirdin. Sonra isə dəsmal ilə bağlayın. Baş isti qalmalıdır. Təxminən 2 saat sonra saçlarınızı yuyun. Bu proseduranı həftədə 2 dəfə təkrar edin. Əziz dostlar, bu videomuzun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsiniz, onları like edin, koment yazın və paylaşın. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.